Ermənistanın sabiq prezidenti Serj Sarkisyan ilk cəhddən növbədən kənar parlament seçkilərində səs verə bilməyib. Buna səbəb barmaq tanıma qurğusunun Serj Sarkisyanı tanımaması olub. Sabiq prezident şəhadət barmağını qurğunun sensoruna toxundursa da, sistem bu adda seçicini tanımayıb. Ona görə də Sarkisyan barmaqların hamısını bir-bir qurğuya tanıtdırmağa məcbur olub. Fransa prezidenti Emmanuel Macron ölkəni bürüyən sarı jiletlərin aksiyası ilə bağlı gözlənilməz addım atmağa hazırlaşır. Xarici mətbuata istinadla bildirir ki, bu barədə prezidentin mətbuat katibliyi açıqlama yayıb. Qeyd olunub ki, Macron baş verən hadisələrdən çox narahatdır və sabah xalqa sevindirici müraciət edəcək. Fransa mətbuatı yazır ki, bundan əvvəl vergilərin artırılması qərarının 6 ay müddətini dayandırıldığını açıqlayan Macron bu dəfə etirazçılardan üzr istəyəcək və daha çox vergi endirimi həyata keçirəcəklərini bəyan edəcək. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Tereza Mayın Böyük Britaniya baş naziri postundan gedəcəyi təqdirdə onun vəzifəsini sosialistlərin yaxın dostu Jeremy Corbyn tuta bilər. Bu barədə May özü The Daily Mail nəşrinə verdiyi müsahibədə bəyan edib. Onun sözlərinə görə, Brexit planı üzrə İcmalar Palatasındakı səsvermənin iflasa uğraması, Mayın istefası və hakimiyyətə müxalif lider Jeremy Corbynin gəlməsi ilə nəticələnə bilər. İnternet üzərindən onlayn səsvermədə Nikol Paşinyanın rəhbərliyi etdiyi Mənim Adımın bloku qalib gəlib. Yerli kütləvi informasiya vasitələrinə istinadla bildirik ki, Mənim Adımın bloku 504 səsdən 393 səs alıb. Qeyd edək ki, seçki məntəqələri saat 20:00-da bağlanıb və hazırda səslərin sayılması prosesi gedir. Seçkidə cəmi 48,63% seçici iştirak edib. Nəticələr gecə yarısından elan olunmağa başlayacaq. Mərkəzi Seçki Komissiyası bildirib ki, 2010 məntəqə Qədən hələlik yalnız 29-unun bültenləri sayılıb. Onun nəticələrinə görə Mənim Adımın bloku 59,71% səslə rəqiblərindən xeyli irəlidədir.